Böyük Qafqazın cənub yamaclarında qərar tutan, uca dağların qoynuna sığınmış, adı kimi özü də qədim olan Oğuzdayıq. Tarixi abidələri ilə açıq səma altında muzey hesab olunan Oğuzda bu həftə 4 dəyərli iştirakçımız var. Onları sizə təqdim edirik. Birinci iştirakçımız Günel Salahova. İkinci iştirakçımız Alimə Əliyeva. Üçüncü iştirakçımız Teranə Əhmədova. Dördüncü iştirakçımız Mehransə Əhmədova.
Yeməkdir, aşlar. Bu da döşəməli aş idi. Yemək mənim çox xoşuma gəldi. Döşəməli plov idi bizim yeməyimiz. Ana yeməyimiz plov idi. Qonaqlarımız çox gözəl qonaqlardı. Həmişə gəlin, gəlsinlər, gəlsinlər. Çox gözəl təəssürat bağışladılar mənə. Aşın da da pis deyildi. Görünüşü də belə babat idi. Mənim üçün yaxşı təəssürat bağışladı, pis deyil. Çox dadlı idi, hər bir şey yerində idi. Nətər deyərlər, qazmağı, əti, hər bir şey, nə hər bir şey xoşuma gəldi, çox, çox dadlı idi. Süfrəyə gələndə də iyi budur. Xüsusən qazmağı laf qəşəng idi. Çox yaxşı idi. Mən yeməyimizə balım. Bala da gələndə... Verəcəyim bal. Mən Meyransə xanımın yeməyinə 60 olsun. Təraneyə biz fikirləşim 20 balım verdi. 18 bal. Arima xanıma biraz fikirləşim. 22 bal. Qırx bal verir. Günel xanıma 25 bal verir. Meyransə xanım, dad mərhələsində qonaqların sizə verdiyi balları düzgün təxmin etsəniz, düzgün cavaba görə sizə 10 bal veriləcək. Alimə xanım mənə hər halda, mən elə hiss edirəm ki, aşımızı bəyənib, danışıqlarına görə 20-25 mən belə nəzərə tuturam, verə bilər. Rəqəm 20 bal. 18 bal. Günel xanım çox bəyəndi, süfrəmizi çox gözəl bəyəndi. Özü dediyinə görə mən elə hiss elədim. Dedi ki, valla 40, 30, 40, 45 bal verəcəm sizə. Dayı orada nə verir bilmirəm. İnşallah, yaxşı olar. 30. 40 bal verəm. Tərənə xanım da valla süfrəmizi bəyənib, yeməyimizi bəyənib. O Tərənə xanım da 35 bal vermiş olar. 60 olsun. Bu mərhələdə isə gördüyünüz kimi Meyransə xanım təxminlərdən heç birini düz tapmadı. Beləliklə, günün nəticələri belədir. Bununla da dostlar, Oğuzda ilk qonağımız bugünlük sona çatır. Sabah yenə eyni saatda, yəni 14:15-də gözünüz ən baxımlı kanalda